Bu cür şeylərdə adın özü yetərincə mesaj verməlidir. Burada məsələn qisas yerinə sülh hərəkatı. Ondan sonra sülhə məcbur etmə. Ən yaxşı sülh hərəkatı. Sülh hərəkatı, bəli. Kipirdə Türkiyənin hərəkatı barış hərəkatıdır. Ondan sonra Fırat qalxanı şeydə İraq, Suriyədə. Əslində ideoloji olaraq son nəticə nədir? Zeytun sülhdür, hə? Bəli, sülh hərəkatı. Bu hərəkatlar inteqrasiya modeli olduğu üçün oradakıları da bizim öz perspektivimizə görə, oradakılar bizim vətəndaşlarımız olduğu için inteqrasiya olaraq. Biz orada sülh hərəkatı, inteqrasiya hərəkatı, ondan sonra antiterror əməliyyatları və buradakı o, bilmirəm, biraz əvvəl sözünüzün bəlkə istiqamətində. Burada da bizim bu hərəkatların 3 istiqaməti olmalıdır. Mülkü vətəndaşlara yönelən ideolojik, siyasi, iqtisadi, təbliğatı mahiyyətli həmlələr, içində af, qazan, cazibə mərkəzi yaranan şeylər. İkincisi, bizə qarşı cinayətkar əməllərinə siyasi yöndə devam edən dırnaqarası siyasi elita dediğimiz ya da siyasi törtöküntülərə yönelik siyasi və hüquqi mexanizmaların işə geçməsi, cinayət məcəlləsi, qırmızı bülüten, bunlarla bağlı mən daha əvvəldə bir neçə dəfə burada vurgulamışdım. Biz qırmızı bülütenlə oralar keçici olaraq Rusiya sülh məramlarının müvəqqəti idarə etməsi altında olacaq. Bizimkilər orada Araykindən Ruben Vardanyanına qədər, Samuel Babayanına qədər, bütün siyahının bir nömrəsindən 500-cü nömrəsinə qədər, məsəl üçün. Kimlər varsa biz bunu qırmızı bülüten istəməliyik. Çünki onlar Rusiya sülh məramlarının, çünki onların müvəqqəti dairəsi altındadır. Biz onları istəməliyik ki, bunlar Azərbaycan konstitusiyasına qarşı, Azərbaycan devlətinə qarşı çox çobuz vətənə xəyanət daxil, etnik qızışdırmaya daxil, xalqı kin-küdurətə sövq etməyə dair cinayət məcəlləsində çox yetərincə çox maddələr üzrə devlətə üsyana daxil, vətənə xəyanətə dair müxtəlif maddələrlə biz bunları ithamısını iddiam eləməliyik. Bəziləri var. Bunları qırmızı bülütenlə rəsmi şəkildə Rusiya sülh məramlarını istəməliyik. Təbii ki, Ruslar buna yox deyəcək. Aydın məsələdir. Ancaq bu, bizim bu proseslərlə bağlı atmalı olduğumuz hüquqi, siyasi, ideolojik addımların tamamlanmasıdır. Eyni zamanda bunlarla bağlı qarşı tərəfə yetərincə güclü bir psixolojik mesajın verilməsidir. Üçüncü istiqamət, bu üçüncü istiqamətlə bağlı. Burada bir başqa məqam daha var. Üçüncü istiqamət hərbi istiqamət, antiterror istiqamətidir. Buna keçmədən siyasi istiqamət niyə önəmlidir? Baxın, bu günlərdə Ermənistan deyirəm, Qarabağdakı o siyasal törtöküntülər təzə bir təşəbbüs başladılar öz aləmlərində. Görüş keçirilsin, status məsələsi yoxsa? Yox, təşəbbüs budur, təşəbbüs budur. Qarabağın Azərbaycanın tərkib hissəsi olduğuna dair fikir bəyan edənlərə qarşı bunun cinayət əməli tərkibli bir, yəni bu cür bir ifadənin olduğunu göstərərək Qarabağ daxilindəki mülkü əhalini üzərində yeni bir siyasi hüquqi təzik yaratmağa çalışırlar. Baxın, bu hansı ortamda baş verir? Azərbaycanın ərazi bütövlüyü ilə bağlı Qarabağ istiqamətində. Bu bir nevi həm Paşinyanın həm Azərbaycana qarşı bir alındı, həm Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü Qarabağ daxil tanımasına baxıldı, həm də beynəlxalq çərçivədə baş verən müzakirələr qarşı ciddi bir siyasi hüquqi, psixolojik erməni, orada Qarabağdakı erməniləri siyasi bir təzik altında saxlamaq istəyən bir psixolojik həmlədir. Bunun praktiki sonuçları yox, psixolojik sonuçlarını təhsis hala gətirmək üçün o təşəbbüsü ortaya qoyan o kriminogen qruplara qarşı rəsmi istənməlidir ki, bunlar o prosesi pozurlar, sabotaj edirlər, cinayət tərkibli iş görürlər. Rusiyadan istənilməlidir. Bəli, Rusiya sülh məramlarından təbii ki, verilməyəcək, amma bunun arxasınca Azərbaycan devləti cinayətkar tərkibli bir cinayətkarı tutmaq istəyəndə nə edir? Hüquqi əməliyyat tədbirləri həyata keçirir. Daxili işlər orqanlarının xüsusi bölmələrinin və təhlükəsizlik orqanının xüsusi bölmələri gərəksiz Azərbaycan ordusunun imkanları ilə bu cür təşəbbüsü həyata keçirənlər
bir hissəsi, mümkünsə hamısı gecə ilə, gündüz gözü də ola bilər, gecə ilə yatdıqları yerdən alınmalıdırlar. Götürülməlidirlər. Öncə bu addım atılacaq ki, biz istədik, vermədiniz. Bu şu an bir zəmin var. Bir də üçüncü istiqamət burada. Oradakı o qruplaşmalar ki var, ha. Biraz əvvəl Ermənistan dev ordusunun silahlı qalıqları, muzlu paramiliter yapılar, yarı hərbi qurumlar ya da mexanizmalar. Bunların təslim olacağını gözləmək sadəlövlükdür. Bunlara qarşı Azərbaycan əlindəki antiterror əməliyyatlarından bağlı, əlindəki imkanları istifadə eləməlidir. Biz daha az şəhid vermək üçün, bunu Azərbaycan ordusu və gərəkli mexanizmalar daha detallı gəlir, amma mən sadəcə bunu deyim, PUA imkanları ilə, əlimizdəki texniki imkanlarla, texniki imkanlarla, Azərbaycan bunu elan eləməlidir. Əlində silah olan, üzərində yarı üniforma, üniformalan hər kəs legitim hərbi hədəfdir.